Əziz həmvətənlər, mən sizi Ağdam rayonunun işğaldan azad olunması münasibəti ilə ürəkdən təbrik edirəm. Bütün Ağdamlıları ürəkdən təbrik edirəm. Əziz Ağdamlılar, siz artıq qaçqın deyilsiniz. Siz doğma dədə-baba torpağına qayıdacaqsınız. Ağdam rayonunun işğaldan azad olunması noyabrın 10-da imzalanmış üç tərəfli bəyanatın nəticəsidir. Mən dəfələrlə demişdim ki, Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin həlli həm siyasi, həm hərbi yollarla mümkündür. Biz uzun illər ərzində bu məsələni siyasi yollarla həll etməyə çalışırdıq. Ancaq bütün dünya gördü ki, məhz Ermənistanın mövqeyinə görə bu məsələ öz həllini tapmamışdır. Və məsələnin hərbi yollarla həll edilməsi bizim qanuni hüququmuz idi. Bu hüququ beynəlxalq norma və prinsiplər tanıyır. Bu hüquq bizə BMT nizamnaməsi tərəfindən verilibdir. Hər bir ölkə özünü müdafiə edə bilər və biz də özümüzü müdafiə etmişik. Ağdam rayonunun işğaldan azad olunması tarixi hadisədir. Deyə bilərəm ki, işğal edilmiş rayonların arasında əhalinin sayına görə Ağdam ən böyük rayondur. İşğaldan əvvəl Ağdam rayonunda 143 min insan yaşayırdı. Hal-hazırda Ağdam rayon sakinlərinin sayı 204 mindir. Rayonun 73%-i işğal edilmişdir və qalan ərazilərdə, bizim nəzarətimizdə olan ərazilərdə biz son il ərzində böyük quruculuq, abadlıq işləri aparmışız. Biz Quzanlı kəndinə qəsəbə statusu verdik və Quzanlını faktiki olaraq Ağdam rayonunun mərkəzinə çevirdik. Mənim göstərişimlə Quzanlıda sosial obyektlər, infrastruktur və sənaye müəssisələri yaradılmışdır. İnsanlar üçün iş yerləri yaradıldı. Quzanlı təbii qazla təchiz edildi. Bütün digər infrastruktur layihələri orada icra edildi. Böyük olimpiya idman kompleksi inşa edildi. Həstəxana, məktəblər, muğam mərkəzi inşa edilmişdi. Bütün bu obyektlərin açılışlarında mən şəxsən iştirak etmişdim. Və onu da bildirməliyəm ki, son illər ərzində mənim göstərişimlə Ağdam rayonunun bizim nəzarətimizdə olan hissəsində 18 qaçqın şəhərci salınmışdır və biz Ağdam rayonuna 93 min qaçqını yerləşdirə bildik. Və görülmüş işlər və böyük investisiyalar hesabına bugün Ağdam rayonunun əhalisinin 45%-i Ağdam rayonunun ərazisində yaşayır. İndi isə Ağdam üçün yeni dövr başlayır. Bizim böyük planlarımız var. İşğal edilmiş torpaqlarda hər şey dağıdılıb. Mənim Füzuli və Cəbrayıla səfərlərim mətbuat tərəfindən işıqlandırılıb və hər kəs, bütün dünya gördü ki, hansı vəhşi düşmənlə biz üz-üzə qalmışdıq. Bir dənə də nə Cəbrayılda, nə Füzulidə salamat bina qaldı. Yalnız hərbi hissə və hərbi hissəyə aid olan bəzi tikililər, qalan bütün infrastruktur, bütün binalar, evlər, tarixi abidələr, dini abidələrimiz vəhşi düşmən tərəfindən dağıdılıb. Və mən orada, o dağıntılar arasında Azərbaycan xalqına müraciət edərək demişdim ki, biz bu torpaqları, bu şəhərləri, bu kəndləri bərpa edəcəyik. Ermənilər hesab edirdilər ki, bu dağıntılardan sonra heç vaxt Azərbaycan əhalisi bu torpaqlara qayıtmayacaq. Səhv etdilər. Onlar bilmirlər ki, Azərbaycan xalqının ürəyində, bizim xalqımızın qəlbində doğma torpaqlar əbədi yaşayır və yaşayacaq. Və bir arzu ilə bizim bütün qaçqınlarımız yaşayıb bütün bu illər ərzində ki, öz doğma torpaqlarına qayıtsınlar
ve orada devletin desteği ve kömeğiyle özleri için yeni hayat kursun. Ağdam şehrini de biz bərpa edəcəyik. Elbette ki bunu etmək için biz bütün işleri esaslı şekilde etməliyik. Baş plan hazırlanacak, mütəxəssislər cəlb ediləcək, planlı şekilde infrastruktur layihələri icra ediləcək, inzibati binalar, sosial obyektlər, yollar ve diğer lazım olan işler görüləcək. Vətəndaşlara ora qayıtmaq için dövlət tərəfindən köməkliyi göstəriləcək. Ona göre Ağdam rayonunun bərpası bizim gelecek planlarımızda xüsusi yer tutacak. Çünkü hem ərazi baxımından büyük rayondur, eyni zamanda əhali baxımından dediğim kimi en büyük rayondur. Bizim aslında bərpa işlerimiz artık başlanıb. Füzuli'de olarken Füzuli'den Şuşaya yeni yolun çekilişiyle bağlı bütün müvafiq gösterişler verilib. Vəsait prezidentin ehtiyat fondundan ayrılıb, ilkin olarak 50 milyon manat, ancak bu vəsait kifayet etmeyecek. Gələn il əlavə vəsait ayrılacak. Mənim göstərişimlə Əhmədbəyli, Alxanlı, Füzuli, Şuşa yolunu biz bir neçə hissiyə bölürük və göstəriş vermişəm ki, bir neçə şirkət cəlb edilsin ki, biz vaxt itirmədən ve kısa müddet ərzində bu yolu çekek. Çünkü Azerbaycan vatandaşları bilir ki, evveler Şuşaya giden yol Ağdam Hankendi yoluydu. İndi ise helalik bu yoldan istifadə etmek mümkün değil. Noyabrın 10'unda imzalanmış üç tərəfli beyanatda gösterilir ki, bütün kommunikasiyalar açılacak. O cümleden hesab edirəm ki, Ağdam Hankendi Şuşa avtomobil yolu da müəyyən müddətdən sonra da açılacaqdır. Və hesab edirəm ki, kommunikasiyaların açılması eyni zamanda Naxçıvan Muxtar Respublikası ilə Azərbaycanın əsas hissəsini birləşdirən yollar və kommunikasiyalar gələcəkdə bölgədə uzun müddətli sülhə də öz tövhəsini verəcəkdir. Bu işlər indi planlı şəkildə öz həllini tapacaq. Artıq birinci böyük layihəyə biz start verdik. Eyni qaydayla biz Ağdam şəhərini və onun bütün infrastrukturunu bərpa etmək üçün ardıcıl addımlar atacağıq və Ağdamlılar və bütün başqa işğaldan azad edilmiş rayonların sakinləri əmin ola bilərlər ki, Azərbaycan dövləti hər zaman onların yanında olacaqdır. Ağdamın İşğaldan azad edilməsi şanlı hərbi qələbə nəticəsində mümkün olmuşdur. Əgər Azərbaycan Ermənistanı döyüş meydanında məğlub etməsəydi, Ermənistan öz xoşu ilə bizim torpaqlarımızdan çıxmayacaq. Bunu deməyə əsas verən bir çox amillər var. İlk növbədə o bölgələrdə işğal edilmiş torpaqlarda qurulmuş istehkamlar böyük vəsait ora xərclənib. Və o istehkamlar elə qurulub ki, Azərbaycan ordusu oradan keçə bilməsin. Amma yenə də səhv etdilər. Bizim gücümüzü düzgün hesablaya bilmədilər. Bilmirdilər ki, bugün Azərbaycan ordusu, Azərbaycan vətəndaşı nəyə qadirdir. Bilmirdilər ki, bizi o qələbəyə aparan həm gücümüzdür, texniki təchizatımızdır, həm mənəvi ruhumuzdur. Bilmirdilər ki, Azərbaycan xalqı bir arzu ilə yaşayır bütün bu illər ərzində ki, öz dədə-baba torpağına qayıtsın. Bütün bu amillər və digər amillər bu qələbənin şərtləndirdi. Ona görə onlar bu istehkamları qurarkən və eyni zamanda digər addımlar atarkən bir məqsədi güdürdülər ki, bu işğalı əbədi etsinlər. Əks təqdirdə onlar bizim tarixi şəhərlərimizin, kəndlərimizin adlarını dəyişdirməyəcəklər. Ağdama bir eybəcər ad veriblər, Füzuliyə başqa bir eybəcər ad veriblər, yeni xəritələr tərtib ediblər və bu xəritələrdə Qondarma Dağlı Qarabağ Respublikası, keçmiş Dağlı Qarabağ Muxtar vilayəti yox, bütün digər işğal edilmiş torpaqları da əhatə edildi. Və bunu bunlar
beynəlxalq ictimaiyyətə təqdim edilir. Mən bu məsələ ilə məşğul olan vasitəçilərə dəfələrlə demişdim ki, siz buna fikir yetirin. Siz indi bu məsələni sülh yolu ilə həll olunmasından danışırsınız. Amma biz bunun tam əksini görürük. Görürük ki, Azərbaycan irsi bu torpaqlarda silinir. Azərbaycan abidələri, tarixi abidələr erməniləşdirilir. Azərbaycan məscidləri dağıdılır. Bizim bütün tarixi, mədəni irsimiz silinir. Yeni xəritələr tərtib edilir. Ermənistan məktəblərində olan dərsliklərdə Qondarma Dağlı Qarabağ Respublikasının xəritələri dərc edilərkən orada bütün işğal edilmiş torpaqlar bu Qondarma quruma aid edilir. Ermənistan xarici dillərdə nəşr etdiyi kitablarda, bukletlərdə Qondarma qurumu təqdim edərkən bütün işğal edilmiş torpaqlar əhatə edilir. Onlar qanunsuz yollarla beynəlxalq sərgilərdə iştirak edərkən də eyni hərəkətləri edilir. Yaxşı, bəs nətər olacaq? Bəs siz deyirsiniz ki, sülh yoludur bu, həll olunacaq. İndi nə oldu bu xəritələr? İndi bu xəritələr cəhənnəmə getdi. Bu xəritələr artıq yoxdur. İndi Kəlbəcər rayonunu boşaldan işğalçılar bütün evləri, binaları, məktəbləri dağıdırlar, sökürlər, vəhşiliyini göstərirlər, öz vəhşiliyini göstərirlər. Bütün beynəlxalq aparıcı media qurumları bunu lentə alır və yayır dünyaya, biabır edir onlar. Onlar özləri özlərini biabır edirlər. Qorxaqcasına qaçıblar bizim qabağımızdan. Bizim qabağımızda duruş gətirə bilmədilər. Özlərini yenilməz ordu adlandıran, döyüşkən xalq adlandıran. Bəs nə oldu sizin döyüşkən ordunuz? Hardadır bu? Pərən-pərən oldu. Vurduq, dağıtdıq, məhv etdik. Yoxdur Ermənistan ordusu. Biz məhv eləmişik. Və bizim döyüş meydanındakı qələbəmiz, siyasi qələbəmizi də şərtləndirdi. Ağdam rayonu bizə bir güllə atmadan, bir nəfər də şəhid vermədən qayıdır. Bu, böyük siyasi uğurumuzdur. Amma əgər bu hərbi qələbə olmasaydı, bu da mümkün olmazdır. Ağdamlılar 1-ci Qarabağ müharibəsində qəhrəmancasına vuruşmuşlar. Çoxlu şəhidlər vermişlər. 2-ci Qarabağ müharibəsində, vətən müharibəsində də cəsarətlə vuruşmuşlar, şəhidlər vermişlər. Mən fürsətdən istifadə edərək bu qələbəni bizə bəxş edən bütün şəhidlərimizi yad etmək istəyirəm. Allah onlara rəhmət eləsin. Allah onların yaxınlarına səbr versin. Onların yaxınlarına, valideynlərinə bir də müraciət edərək onlara öz təşəkkürümü bildirirəm ki, belə gözəl, igid övladlar yetişdiriblər dövlətimiz üçün, xalqımız üçün. Yaralı əskər zabitlərimizə tezliklə normal həyata qayıtmağı arzu edirəm. Allah onlara şəfa versin. Onların reabilitasiyası ilə bağlı artıq tədbirlər planı hazırlanır, müvafiq göstərişlər verilib, onlar daim diqqət mərkəzində olacaqdır. Beləliklə, Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi artıq arxada qalır və bunu beynəlxalq ekspertlər də qeyd edir. Azərbaycan döyüş meydanında parlaq qələbə qazanaraq siyasi meydanda da istədiyinə nail ola bilmişdir. Bu torpaqların abadlaşdırılması ilə bağlı tədbirlər görüləcək. İlk növbədə minalardan təmizləmə işləri aparılmalıdır. Bu da çox vaxt apara bilən bir məsələdir. Çünki mənfur düşmən böyük əraziləri minalaşdırıb. Ondan sonra infrastruktur layihələri ilə bağlı artıq göstəriş verildi. Mövcud olan infrastruktur təhlil edilir. Bizim indi peyk imkanlarımız var və digər imkanlar var. Mən Füzuli və Cəbrayıl rayonlarına səfər edərkən artıq yeni qısa müddət ərzində salınmış
yoldan istifadə etdim, o müvəqqəti yoldu, amma hər halda bu yoldan istifadə etmək olar. Yəni bütün bu işləri biz görəcəyik və bizim böyük qayıdış planımız hal-hazırda tərtib edilir. Müharibə gəldikdə bir də Azərbaycan əskəri zabiti qəhrəmanlıq göstərir. Ancaq Ermənistan ordusundan fərarilik edənlərin sayı 10 mini ötüb. Özdə bunu onlar özləri deyirlər. Onların rəsmi şəxsləri deyirlər. 10 mindən çox fərari olub. İndi bir də bunu göstərir. Hansı ordu yenilməz ordudur? Hansı ordu qəhrəman ordudur? Onların ordusu əslində o quldur dəstəsi yalnız mülki, əliyalın insanlara qarşı müharibə apara bilərdi. Xocalı qatilləri, digər kəndlərimizi yandıran, insanlarımızı, mülki şəxsləri öldürən qatillər, onlar hərbiçi sayıla bilməz. Onların ordusu oğrulardan ibarətdir. Və son 2 il ərzində nə qədər erməni oğru generalı həbs edildi? Tuşonka satan, əskərin payını satan generallar, onlar oğrudular. Onların qəhrəmanları qorxaqdılar. Onların rəhbərləri cinayətkardılar. Və artıq 20 il ərzində 98-ci ildən 2018-ci ilə qədər artıq Ermənistan rəhbərliyi özü bunu deyir ki, bu ölkəyə quldurlar, oğrular, qorxaqlar, fərarilər rəhbərliyi. Son 2 il yarım ərzində isə kim rəhbərliyi eləyib, artıq bütün dünya görür. Və bu ölkəyə hansı ad vermək olar? Ancaq bir ad, uğursuz ölkə. Və bu uğursuzluğun səbəbi nədir? İşğal. Dəfələrlə mən bunu demişim. Hər kəs baxa bilər mənim çıxışlarıma, müsahibələrimə. Demişəm ki, bu işğal Ermənistanı uçuruma aparacaq. Demişəm ki, biz heç vaxt bu işğalla barışmayacaq. Gec-tez torpağımızı qaytaracaq. Ancaq Ermənistan o tarixi şansı itirəcək. Ermənistan bu 30 ilə yaxın bir müddətdə müstəqil ölkə ola bilmədi. Bugün də müstəqildir. Ermənistan faktiki olaraq müstəmləkədir. Buydu mu erməni xalqının arzuları? Buydu mu onların gözləntiləri? Onlar nə üçün müstəqil ölkə ola bilmədilər? İşğala görə. İşğaldan nə qazandılar? Heç nə. Biabr oldular siyasi müstəvidə, bütün beynəlxalq təşkilatlarda bir fəal iş apararaq onları biabr etdik və bizə lazım olan beynəlxalq hüququ tələb edən qətnamələr, qərarlar qəbul etmişik. Onlar döyüş meydanında məğlub olaraq bütün dünya qarşısında rəzil oldular. Bundan sonra bu damğa ilə yaşayacaqlar, məğlub edilmiş ölkə damğası ilə yaşayacaqlar. Onlar Bakıda yaşayırdı, Gəncədə yaşayırdı, başqa bizim şəhər rayonlarımızda yaşayırdı. Onlara söz deyən var idi? Yox. Onlar bundan məhrum oldular. Bizim xalqımızı oradan qovaraq, etnik təmizləmə siyasəti apararaq, buradan da gedməli oldular. Nə qazandılar? Heç nə. İndi isə bu rəzil durumda bir-birini didirlər. Olan qalan dövlətçiliyi də məhv edirlər. Və mən o vaxt demişdim ki, onlar ağlarını yıxsınlar başlarına, bu işğala son qoysunlar. Bu işğal davam etdikcə Ermənistan inkişaf edə bilməz və bilmədi. Siyasi cəhətdən asılı, hərbi cəhətdən asılı, iqtisadi cəhətdən natamam, ideologiya baxımından çox belə ziyanlı bir ideoloji əsaslar formalaşdırıblar. Bunların ideoloji əsasları yalan üzərində qurulub, tarixi saxtakarlıq üzərində qurulub və keçmiş üzərində qurulub. Saxtalaşdırılmış keçmişdən əl çəkə bilməyən ölkə necə qabağa gedə bilər? Baxın, dünyada nə qədər müharibələr olub. Belə bu son 100 ili, 200 ili götür. Nə qədər insanlar həlak olub müharibələrdə? Kim bu ədavəti, kim bu kini, küdürəti yaşadıb öz ürəyində illərcə? Kim öz uşaqlarını nifrət
demeli hissiyle büyüdüm. Ve bunun geleceği budur. Budur bunun geleceği. Budur bunun reallıkları. Şimdi Sovyet İttifakı Almanya ile müharibə zamanı 10 milyonlarla insan itirib. 10 il, 20 il keçəndən sonra artık barışıq olub. İndi bu Rusiya ile Almanya arasındaki münasibətlər normal inkişaf edir. Avropa ölkələri özləri Fransa, İtaliya ile nə qədər müharibə aparır? Almanya ile Fransa nə qədər müharibə aparır? Hansı ölkə bu necə deyərlər nifrəti öz ürəyində yaşadır, bunu necə deyək, alovlandırır. Bax, budur Ermənistanı bugünə salan. Onlar bütün öz bəlalarında özləri günahkardır. Və digər tərəfdən qonşularla normal münasibət qura bilməyən ölkə necə inkişaf edə bilər? Türkiyə qarşı ərazi iddiası. Heç ağlı yoxdur. Türkiyə kimi böyük bir ölkəyə qarşı ərazi iddiası. İrəli sürmək özünə qəsd deməkdir. Azərbaycana qarşı ərazi iddiası və ərazi iddiası da onlar müəyyən müddət ərzində reallaşdıra bilmişdir. İşğal etmişlər bizim torpaqlarımızı. Qonşu xalqı didərgin salmışlar və hesab edirlər ki, onlar haqlıdır və saxta tarix yaradırlar. Və bütün başqa ölkələrdən onlar indi yardım gözləyir. Elə bir ki, bütün dünya bunlara borçludur. Müstəqil ölkəsə, müstəqil ölkə kimi yaşa. Müstəqil ölkə kimi yaşaya bilmirsən, get başqa ölkənin tərkibinə gir. Yendir o bayrağı dirəkdən. Bük, qoy cibivə, get başqa ölkənin tərkibində yaşa. Onlar özləri, öz bəlalarının səbəbkarlarıdır. Və bəlkə də onlara vurulmuş bu zərbə, onların başına gələn bu hadisələr bəlkə də onları ayıltdı. Ki onlar normal ölkə kimi bundan sonra yaşaya bilsinlər, əgər düzgün seçim etsələr, əgər qonşularla münasibətləri normallaşdırsalar. Mən nə üçün bu barədə danışıram? Çünki biz bu bölgədə yaşayırıq. Və istər-istəməz bu qonşuluq davam edəcək, istəsək də, istəməsək də. Və mən ölkə prezidenti və Ali Başkomandan kimi maraqlıyam ki, bölgəmizdə, Cənubi Qafqazda artıq ədavətə son qoyulsun və normal indi işgüzar münasibətlər qurulsun. Hər halda biz bunu istəyirik. Və müharibə dövründə, mən demişəm, bir də deyirəm, bizim erməni xalqı ilə heç bir problemimiz yoxdur. Biz erməni xalqına qarşı etnik təmizləmə aparmamışıq. Necə ki, onlar bizə qarşı aparıblar. Biz onların tarixi abidələrini dağıtmamışıq. Biz onları qoruyuruq. Və bildiyiniz kimi, bu məsələ ilə bağlı önəmli addımlar atmışıq. Biz onların şəhərlərini dağıtmamışıq. Halbuki dağıda bilərdik. Şuşanı götürəndən sonra Xan kəndini dağıtmaq nə böyük problem idi. Bir gün ərzində dağıda bilərdik. Elədikmi biz bunu? Yox. Amma onlar nə günə saldılar bizim şəhərlərimiz? Ona görə bizim erməni xalqı ilə problemimiz yoxdur. Və bir də demək istəyirəm ki, vahid Azərbaycan dövlətində yaşayan bütün xalqlar bərabər hüquqlara malikdir. O cümlədən erməni xalqı millərlə erməni Azərbaycanda yaşayır. Onlara bir söz deyən var ölkəmizdə? Yox, normal Azərbaycan vətəndaşları kimi yaşayırlar. Və əminəm ki, bugün Dağlı Qarabağda yaşayan ermənilər də gün gələcək, başa düşəcəklər ki, onlar üçün yeganə yol Azərbaycan xalqı ilə yan-bayan yaşamaq, qonşuluq şəraitində yaşamaq və bütün bu çirkin əməllərdən əl çəkməkdir. O ki, qaldı bugün Ermənistan tərəfindən növbəti bir uydurmanın ortalığa atılması, ona da mən aydınlıq gətirmək istəyirəm. İndi belə bir rəqəm səsləndirirlər ki, güya ki, Dağlı Qarabağdan 90 min erməni deməli, oradan qaçıb, qaçqın olur. Bu yalandır.
Dağlı Qarabağ ərazisində və bizim işğal edilmiş torpaqlarda maksimum, 60-65 min insan yaşayıb. Bu, ikinci Qarabağ müharibəsinə qədər. Haradan biz bunu öyrənmişik? Bizdə operativ məlumat var. Bizdə o bölgədə bir çox informasiya mənbələrimiz var və bizim uğurlarımızın səbəblərindən biri də məhz bundadır. Biz tam dəqiqliklə bilirdik və bilirik indi orada nə baş verir. Onların xunta başçısı harada gizlənir və o da yəqin ki bilir ki biz bilirdik. Ona görə burnunu çıxara bilmirdi. Küçəyə, bunkerdə otururdu. Bizim məlumatımız var, mənbələrimiz var, pek görüntüləri var. Ona görə mən tam əminliklə deyirəm ki, Dağlı Qarabağda o bölgədə işğal edilmiş torpaqlarda maksimum 65 min insan yaşayır. Yaş belə olan halda 90 min qaçqın hardan gəldi? Yenə saxtakar, yenə yalan, yenə indi məliyə, sürünə indi onun bunun ətəyindən yapışacaq ki, mənə kömək edin. Mənə kömək elə onların ideologiyasının əsas prinsipidir. Və bu ideologiya ilə hansı xalq inkişaf edir? Ancaq kimdənsə nəsə gözləmək, ummaq və ondan sonra küsmək, incimək, pretenziya irəli sürmək kimə xeyir gətirib bu günə qədər? Bu qaçqınların sayı ilə bağlı yalanları biz ifşa edəcəyik və bu qaçqınlar əgər olubsa, o bizim günahımız deyil. Çünki biz mülki əhaliyə qarşı vuruşmamışıq. Onlar mülki əhaliyə qarşı vuruşublar. Bizim 94 şəhidimiz var mülki vətəndaşlar arasında. 400-dən çox yaralı mülki şəxs var. 3000-dən çox bizim evimiz dağıdılıb. Onlarda mülki şəxslər arasında itkilər qat-qat aşağıdır. Amma onlar məqsədyönlü şəkildə vururdular. Balistik raketlərlə Gəncəni vurmuşdular. Kaset bombalarla Bərdəni vurmuşdular. Fosfor bombalarla, bu hərbi cinayətdir. Tərtər şəhəri demək olar ki, dağıdılıb. Ən çox mərmi düşən Tərtəri. Hər saat, səhər mənə məlumat verilirdi. Nə qədər mərmi düşür. Gün vardı ki, 2000 mərmi gündə bir şəhər özdə balaca şəhərdir, düşürdü. Bu erməni vəşiliyi deyilmi? Xocalı soyqırımının təkrarı deyildimi? Görün, kimlərlə biz üz-üzə idik və kimi biz məqlub eləmişik? Yenə də deyirəm, bu təkcə ərazi bütövlüyümüzün bərpası deyil, erməni faşizminin belinin qırılmasıdır. Biz bölgəni xilas elədik erməni faşizmindən. Dünyanı xilas elədik erməni faşizmindən. Amma baş qaldıra bilər. Amma biz imkan verməyəcəyik. Hər kəs bunu bilsin. Özümüzü müdafiə etmək üçün istənilən addım atacaq. Öz vətəndaşlarımızı müdafiə etmək üçün istənilən addım atacaq və heç kim bizi saxlaya bilməz. Bu 44 gün ərzində bütün dünya gördü. Heç kim bizim qabağımızda dura bilməz, bizə şər qoya bilməz. Və bizə müharibənin ilk günlərində şər qoymaq istəyən, hədələmək istəyən, şərləmək istəyən ölkələrin bəzi qərb ölkələrinin nümayəndələri sərt cavabımızı aldılar. Gördülər ki, biz o ölkələrdən deyil ki, kiminsə qabağında baş əyək. Və mən də o liderlərdən deyildim ki, kimdənsə nəsə qəbul edib, hansı sözü. Artıqlaması ilə cavab vermişəm və verəcəm lazım gəldikdə. Ona görə, əgər erməni faşizmi biri də baş qaldırsa, Əgər bizə qarşı hər hansı bir təhribat törədilərsə, 10 qatını alacaqlar, 10 qatını və heç kim bizi durdura bilməz. Və hal-hazırda Qarabağ bölgəsində mövcud olan coğrafi vəziyyət bizim əlbəttə ki, imkanlarımızı qat-qat artırıb, sadəcə olaraq xəritəyə baxmaq kifayətdir ki, hər kəs görsün ki, kimin əlində hansı imkanlar var. Ona görə mən bir daha sözümü demək istəyirəm. İndi Ermənistanda daxili böhran hökm sürür. Bu da təbiidir. Çünki hərbi məqlubiyyət, özü də belə biabırçı məqlubiyyət, əlbəttə ki, istənilən ölkədə
tələtumlara gətirib çıxara bilər. Ona görə yəqin ki, indi bu böhran da keçəndən sonra əgər Ermənistanda sağlam qüvvələr hakimiyyətə gələrsə, biz o sağlam qüvvələrlə normal münasibətlər qurmağa hazırıq. Ancaq cəlladlarla, Azərbaycan xalqının qanını çökənlərlə bizim heç bir əlaqəmiz ola bilməz. Bunu hər kəs bilsin. Və bundan sonra bu bölgədə Azərbaycanın imkanları təbii ki genişlənəcək, təsir imkanları o cümlədən, amma bizim imkanlarımız yalnız əməkdaşlığa hesablanır. Bugünə qədər yaşadığımız bölgədə bütün işlər əməkdaşlığa təkan verir. Layihələrimiz, energetika, nəqliyyat, humanitar, bütün bu layihələr əməkdaşlığı dərinləşdirir. Bir dənə də biz səhv addım atmamışdır. Bir dənə də qonşumuza, məsəl üçün, hansısa problem yarada biləcək addım atmamışdır. Ona görə qonşu ölkələrlə münasibətlərimiz normaldır, yaxşıdır, deyə bilərəm ki, bir çoxları üçün nümunə ola bilər. Ermənistanın qonşuları ilə münasibətlərinə, Azərbaycanla belə işğal, Türkiyə qarşı ərazi iddiası, Rusiya indi necə deyirlər, narazılığı ifadə edir. Mən bunu bilirəm ki, nə üçün İran üzərindən silahları gətirə bilmir. Ona görə ki, İran bizim dost, qardaş ölkəmizdir. Ona görə ki, öz hava məkanını bağlayıb, bizim xahişimizi nəzərə alaraq. Ona görə ki, istəmir ki, onlar gəlib Azərbaycanlıları öldürsünlər. Gürcüstana da eyni iddia irəli sürür. Çünki Gürcüstan da öz hava sahəsini bağlayıb müharibə dövründə və quru yollarla silahların daşınmasına imkan verməyib. O da istəməyib ki, vəhşi düşmən mülki vətəndaşlarımızı öldürsün. Rusiya bunlar iddia qaldırırlar ki, Rusiya bunlara kömək eləməyib. Rusiya prezidenti öz müsahibəsində kifayət qədər açıq və tam dəqiq məlumat verdi, öz mövqeyini bildirdi. Azərbaycan öz beynəlxalq hüquq tərəfindən tanınmış ərazisində müharibə aparırdı. Ona görə burada hansısa bir müttəfiqlik münasibətlərinin qarışmasına, imkan yaradılmasından söhbət gedə bilməzdi. Ancaq bunlar hamıya irad tutur, hamıdan narazıdır. Belə təfəkkürlə necə yaşamaq olar? Biz isə bundan sonra inkişaf yolumuzla da sürətlə gedəcəyik. Biz döyüş meydanında istədiyimizə nail olduq. Əskər zabitlərimiz öz gücünü göstərdi. Siyasi müstəvidə biz gücümüzü göstərdik və üç tərəfli bəyanat bizim maraqlarımıza tam cavab verir. Məhz buna görə bu bəyanat dünyanın gözü qarşısında imzalandı. Rusiya prezidenti və mən, amma Ermənistan baş naziri harda bunu imzalayıb? Onu hələ ki yəqin etmək mümkün deyil, amma o qədər də önəmli deyil. Hansısa ya ambarda, ya indi qapalı bir yerdə, ya yaşadığı bunkerdə fərqi yoxdur. Onun imzası orada var. O əslində kapitulyasiya aktıdır. Bu, Azərbaycanın qələbəsidir, torpaqlarımızın qayıtmasıdır, bayrağımızın ucaldılmasıdır. Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Adrut, Suqovuşan, Murovdağı, Şuşa döyüş meydanında işğalçılardan azad edilib. O cümlədən Laçın rayonunun bir neçə kəndi, Kəlbəcər rayonunun bir hissəsi. Bu şərtləndirir bizim qələbəmizi və bizim qələbəmiz artıq Ermənistanda böyük problemlər yaradır. Amma baxın, beynəlxalq təşkilatların buna reaksiyası nədir? Var mı reaksiyası? Yox. Ermənistanda gündə hansısa müxalifət lideri həbs olunur. Özü tamamilə əsassız. Tamamilə əsassız. Bir qərb ölkəsi buna reaksiya veribmi? Yox. Bunu qınayıbmı? Yox.
əsas müxalifət partiyalarının rəhbərləri həbs olunub. Bir nəfər də sözdür. Avropa Şurası, hardasan? Azərbaycana xor gözlə baxan, bizi qaralamağa çalışan. Hardasan Avropa Şurası, niyə susursan? Monitoring komitəsi, yaxud da ki, bir neçə orada məruzəçi təyin edilir bizim Azərbaycan üzrə. Ermənistan monitoring altında olmalıdır. Niyə susursan Avropa Şurası? Hanı sənin rəhbərlərin, hanı sənin monitoring komitəsi, siyasi komitə? Və görmürsünüz ki, repressiya baş alıb gedir Ermənistanda. Görmürsünüz ki, diktator at oynadır. Öyle diktator, məğlub edilmiş, rəzil vəziyyətdə olan diktator. Və niyə səsinizi çıxartmırsınız? Və hanı sizin demokratiyanız, insan haqlarınız? Hı? Cavab var, yoxdur. Olmayacaq. Mənim sözlərimdən sonra bak görərsiniz. Olmayacaq. Örtbastır eləyəcək. Örtbastır. Avropa Parlamenti Azərbaycana qarşı ondan çox eybəcər, yalan üzərində qurulmuş qətnamə qəbul edir. Niyə susursan? Avropa Parlamenti özünü burada güya dünyanın belə demokratiyanın mərkəzi sayırsan. Bir səs çıxart, açıqlama ver, bəyanat ver, qına ilə bunu. Dünyanın gözü qarşısında diktator bütün müxalifəti məhv edir. Bir adamı öldürüb, o parlamenti zəbt edənlər arasında bir nəfər artıq ölü tapılıb. Nə üçün səs qaldırmışsınız? Niyə? Qeyri-hökumət təşkilatları müntəzəm olaraq bizə qarşı çirkin kampaniya aparan. Niyə susursunuz? Niyə söz demirsiniz? Yaxşı, ballistik raketlə bizi vurdu, sustunuz. Kaset bombalarla, fosfor bombalarla bizi vurdu, sustunuz. Böyük ölkələr, özlərindən Avropanın lideri düzəldən ölkələr, siz niyə susursunuz? Deyin, cavab verin. Yoxsa yerindən duran burada bizə mız qoymaq istəyir, sataşmaq istəyir. Hamısının cavabını verirəm, hamısının artıqlaması ilə. Ermənistan diktatoru bunkerdə otura-otura özünü tamamilə dünyadan, öz xalqından təcrid edib, Azərbaycanda xalq iqtidar birliyi. Budur fərq. Budur bizim gücümüz. Bizim gücümüz bax budur, birlikdə. Güc və birlik. Və yəqin ki, Azərbaycan xalqı xatırlayır ki, son 3-4 il ərzində mən demişdim dəfələrlə öz çıxışlarımda ki, dünya dəyişir, münasibətlər dəyişir, beynəlxalq hüquq işləmir, güc amili önə çıxır. Kim güclüdür, o da haqlı prinsipi, üstünlük təşkil edir. Bütün bunları mənim çıxışlarımda görmək olar. Çünki mən düzgün təhlil eləmişəm beynəlxalq vəziyyəti. Demək istəmirəm ki, biz də bu yolla gedirik. Yox, bizim yolumuz ədalət yoludur və beynəlxalq hüquq yoludur. Biz beynəlxalq hüququn kənarında bir iş görməmişik. Ancaq demişəm ki, güc amili ön plana çıxır və biz buna hazır olmalıyıq. Və hazırlıq işləri gedirdik. Bütün bu illər ərzində həm iqtisadi sahədə, həm beynəlxalq münasibətlər sahəsində ilk növbədə ordu quruculuğu sahəsində və bu gücü topladıq, lazım olan anda vurduq, əzdik düşmənin başını. Elə əzdik ki, onu əbədi yadda saxlayacaq. Əbədi, o damğanı vurduq. Azərbaycan xalqı müzəffər xalq. Azərbaycan ordusu müzəffər ordudur. Biz döyüş meydanında qələbə qazanmışıq, siyasi müstəvidə qələbə qazanmışıq, torpaqlarımızı işğalçılardan azad etmişik. Bugün Ağdamın azad olunmasını mən xalqıma böyük qürur hissi ilə bu xəbəri çatdırıram, bu müjdəni verirəm və bugün bizim yaşadığımız günlər, yaşadığımız anlar əminəm ki, hər bir azərbaycanlının yaddaşında əbədi qalacaq. Biz tarix yazırıq, yeni tarix. Xalqımızın, ölkəmizin yeni, şanlı tarixini yazırıq. Bu zəfər tarixidir. Bundan sonra biz
ilk növbədə işğaldan azad edilmiş torpaqlara vətəndaşlarımızın qaytarılmasını təmin etməliyik. Bütün gücümüzü səfərbər etməliyik, bütün maddi imkanlarımızı səfərbər etməliyik ki, tezliklə vətəndaşlarımızı doğma torpaqlarına qaytaraq. Bir daha, əziz xalqım, əziz Ağdamlılar, sizi bu gözəl tarixi hadisə münasibətilə ürəkdən təbrik etmək istəyirəm. Sizə can sağlığı, xoşbəxtlik arzuluyuram. Ağdam bizimdir, Qarabağ Azərbaycandır.